Ölkə Xəbər İnformasiya proqramına baxırsınız. Afaq layihəsi çərçivəsində İmişli rayonunda qadın fermerlərə dəstək göstərilib. Kənd Təsərrüfatı Nazirliyinin reallaşdırdığı layihə çərçivəsində aqrar fəaliyyətlə məşğul olan qadınlarla növbəti görüş İmişli rayonunda baş tutub. Afaq sosial layihəsi qadınların aqrar sahəyə marağını artırır. Layihə icraçıları fərdi təsərrüfatlarda məhsul istehsalı və əmlakı daha düzgün təşkil etmək üçün qadın fermerlərin ehtiyaclarını öyrənir. Onları müvafiq avadanlıqlarla təmin edirlər. İmişliyin Şahverdili kəndində qadınlar bu layihədə iştirak etmək üçün müraciət ediblər. İmişli rayonu üçün layihəyə müraciət edən ümumilikdə 13 nəfər e, layihənin bütün prosedurları və təlim mərhələlərini uğurla tamamlayaraq e, öz təsərrüfatlarının ehtiyacları üzrə dəstəklərlə təmin olmuşdular. E, bu dəstəklərə oq doğrudan avadanlıqlar, süd çağıran maşınlar, quşçuluq təsərrüfatları üzrə dəstək paketləri vəsait daxildir. Layihə çərçivəsində təlimlərə cəlb olunan qadınlar deyir ki, Müvafiq avadanlıqlarla təmin olunmaqla məhsul istehsalı və emalı prosesində keyfiyyət göstəricilərini artırmağa müvəffəq olacaqlar. Görüşdən sonra iştirakçılar qadın fermerlərin idarə etdikləri təsərrüfatlara baxış keçirdilər. Layihənin mərhələlərini uğurla tamamlayan 14 təsərrüfat sahibi əvvəlcədən aparılan qiymətləndirmələrə əsasən separator, süd sağan və yem yüklən aparatlar, dən yüklən və ot doğrayan avadanlıqlar və başqa vasitələrlə təmin ediliblər. Heyvandarlıqla məşğul olduğumuz üçün mən Afaq layihəsinə müraciət elədik. Onlar bizə süd sağandan yem aparatı bizə təqdim elədilər. Bizim maldarlıqla məşğul olduğumuz üçün onlar bizə onları yem çəkəndən mal sağmaq üçün aparatı bizə təqdim elədilər. Qeyd edək ki, Afaq layihəsi Şantə təsərrüfat sayəsində fəaliyyət göstərən qadınların dəstəklənməsi, onların bilik və bacarıqlarının artırılması, maliyyə və digər resurslara çıxışlarının asanlaşdırılması məqsədi ilə icra edilir. Bu günə də layihəyə 600-ə yaxın müraciət daxil olub, 145 müraciətçinin təsərrüfatına baxış keçirilərək qiymətləndirmə sorğusu aparılıb. Layihənin tələblərinə cavab verən ümumilikdə 82 təsərrüfat sahibinə isə müvafiq avadanlıqlar və aktivlərlə dəstək göstərilib. Layihə çərçivəsində dəstək tədbirləri bundan sonra da davam etdiriləcək. Mir Eləkbər Hüseynov İmişli